Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 14-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən günəşli olacaq, cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 37-39 dərəcə, Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 40-50% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 41 dərəcəyə dək isti, dağlarda gecə 13-18, gündüz 22-27 dərəcə isti olacaq.